Dəyərli izləyicilər, hər birinizi salamlayıram, axşamınız xeyir olsun. Bugün Azərbaycan tarixinin ən kədərli, ən faciəli günlərindən biri Xocalı faciəsinin soyqırımının növbəti il dönümüdür. Mən bu münasibətlə bütün millətimizə başsağlığı verirəm. Xocalıda şəhid olan əzizlərini itirən hər bir kəsə və o şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Çox təəssüf ki, bugün haqqında çox uzun danışa bilərik, çoxlu sözlərimiz var, amma reallıq bundan ibarətdir ki, Xocalıda o günahsız yerə qətl edilən insanların qanı hələ də yerdədir. Faciənin üzərindən illər keçməsinə baxmayaraq, əsr dəyişməsinə baxmayaraq, biz hələ də o insanların haqqını bərpa eləyə bilməmişik. Çox xahiş edirəm bu yayımı elə indidən öz səhifələrinizdə, öz dostlarınız arasında paylaşasınız. Mən çalışacağım bugün sizlə çox mühüm, çox vacib, çox gərəkli bir neçə informasiyanı paylaşım. Birinci məsələ ondan ibarətdir, sizin diqqətinizi çəkmək istəyirəm. Hər birimiz bilirik ki, Xocalı faciəsinin törədilməsində dırnaqarası qəhrəmanlıq edən bir subyekt var. Bu 366-cı polkdur. Və həmin insanların, oradakı hərbiçilərin adları, soyadları da bizə bəllidir və bu birləşmə Rus hərbi birləşmələri olub. Amma son illər, xüsusən İlham Əliyev hakimiyyətə gələndən sonra 366-cı polkun adını biz rəsmi informasiya vasitələrində, eləcə də rəsmilərin çıxışlarında görə bilmirik. Azərbaycan hakimiyyəti bu faktı ört bastır edir, mal alır, insanların yadından çıxartmaq istəyir. Biz bu məsələni unutmamalıyıq. Heç kim burada nə Rusiya ilə, nə Rus milləti ilə milli ədavəti qızışdırmaq niyyətində deyil. Şəxsən mənim belə bir niyyətim yoxdur. Sadəcə olaraq biz tariximizi dəqiq bilməliyik, tarixin faktlarına, bizə təqdim etdiyi faktlara obyektiv baxmalıyıq, onu malalamalıyıq. 366-cı polk bizim xalqın qırılmasında, qətlə yetirilməsində, soyqırımına məruz qalmasında dırnaqarası böyük xidmətlər göstərib və biz bunu unutmamalıyıq, o insanları unutmamalıyıq. Azərbaycan hakimiyyətinin nə, hansı maraq güdməsindən asılı olmayaraq bu insanların cəzalandırılmasına nail olmalıyıq. Amma bugün Xocalı abidəsinin ziyarəti zamanı baş verən rəzalət Azərbaycan hakimiyyətinin öz əlaltıları vasitəsilə çıxartdığı meymunluqlar onu deməyə bizə əsas verir ki, biz çox çətin bir vəziyyətdəyik. Xocalı faciəsi kimi olmasa da elə ona bərabər olan, bəlkə də ondan biraz zəif və daha ağır faciələr bizim millətimizin boynuna çöküb. Bu da ondan ibarətdir ki, Azərbaycan olduqca anti-milli, xalqa yad, xalqına düşmən kəsilən bir rejim tərəfindən idarə olunur. Bizim milli dəyərlərimizə, xalqımızın əsas problemlərinə biganə yanaşan və öz şəxsi kreslosunu, şəxsi mənafiyindən kənar məsələləri düşünməyən insanların əsarətindədir bizim bu ölkəmiz və buna görə də bir neçə gün bundan əvvəl Xalq Cəbhəsinin sədri Əli Kərimlinin dediyi bir fikir ki, var ki, Qarabağın azadlığı Bakıdan keçir. Yəni, Bakıda hakimiyyətin milliləşdirilməsindən azərbaycanlılara xas, azərbaycanlıların iradəsini əks elətdirən hakimiyyətin bərqərar olunmasından keçir. Yəni, biz gəlin özümüzü aldatmayaq. Nə qədər ki, Azərbaycanda bu antimilli qüvvələr, bu millətimizə düşmən kəsilən, millətimizin dərdi ilə dərdlənməyən, sevinci ilə sevinməyən insanlar iş başındadır. Biz nə Qarabağ problemini həll eləyə biləcəyik, nə bu Xocalı faciəsində həyatını itirən insanların intiqamını ala biləcəyik. Bu reallıqdır. Və bu reallığı bizə Azərbaycan hakimiyyəti hər gün öz davranışı ilə təqdim edir. Bugün Xocalı faciəsinin ziyarəti zamanı xoşa gəlməzdir. Sözü də bu mənzərəni ifadə edə bilmir. Dəhşətli, biabırçı hadisələr baş verir. Və bu ilk dəfə deyil. Bu ilk dəfə deyil ki, Azərbaycan müxalifətçilərinin bu ümumilli kədər günündə ziyarəti hökumət öz əlaltıları polis vasitəsilə zorakılığa məruz qoyur, onlara qarşı tərbiyəsizliyi nümayiş elətdirir. Artıq neçə illərdir, üç il bundan əvvəl də Xalq Cəbhəsinin orada Milli Şuranın ziyarət edən üzvlərinə qarşı
çoxluq olmuşdu və orada Əli Kərimin ətrafında olan gəncləri təxminən 12-si bu anından sonra həbs olunmuşdu polisə müqavimət adı ilə. Şəhidlər ziyarətində, 20 yanvar şəhidlərinin ziyarətində də bunlar hansı oyunları çıxartdılar, onu bilirik. Ondan əvvəl Milli Dirçəliş günü noyabr ayında müxalifət Milli Şura şəhidləri ziyarət edəndə hansı iyrənc hərəkətlərə yol verdi, bunları da bildik. Bugünkü isə artıq pik sayıla biləcək bir davranış idi. Mən bu haqda sizlə söhbət etmək istəyirəm. Efirdə nömrəmizi də görürsünüz, siz zəng eləyib öz fikrinizi deyə bilərsiniz ki, Azərbaycan hakimiyyətinin şəhidlərin ziyarətinə gələn bu müxalifətçilərə qarşı davranışını necə qiymətləndirirsiniz? Bu, doğrudan mı normal bir haldır? Doğrudan mı burada müxalifətin hər hansı bir tənqidə layiq olan bir əməli var? Doğrudan mı Azərbaycan müxalifətini bu şəhidlərimizi anmaqdan məhrum etməklə Azərbaycan hakimiyyəti xalqın, millətin, dövlətin maraqlarına xidmətindən hər hansı bir addım atır və yaxud da düşünür? Bu barədə sizin də fikriniz olarsa, efirimizə zəng edib və yaxud da burada bu yayının aşağısında şərhlərinizi yazaraq münasibət bildirin. Bugün Milli Şuranın üzvləri, eləcə də Müsavat Partiyasının üzvləri o Ana Harayı abidəsini ziyarət edərkən onlara imkan verilmədi ki, o abidənin önünə gül qoysun. Və qarşı duruma o həddə çatdı ki, deməli, Müsavat Partiyasının səhv eləmirəmsə partiyada operator işi görən Mehman Kərimlinin vəziyyəti həddən artıq pisləşdi. Efrə zəngi xahiş edirəm, saxlayın. İndi efrə zəng edənlər var. Cazə verin, mən 1-2 dəqiqə öz fikirlərimi deyim. Ondan sonra söz sizdə olacaq. Mehman Kərimlini, əziz dostlar, orada elə bir vəziyyətə çatdırdılar ki, Mehman Kərimlinin bu dəqiqə vəziyyəti, yəni sağlamlığı təhlükə altındadır. Mən indi onun şəklini efrə gətirirəm, siz görürsünüz. Mehman Kərimli orada polisin zorakılığı nəticəsində özündən getdi və bu indiyə olan informasiyalara, məlumatlara görə o infarkt keçirdi. Bu da açığı mən tərəfdən sözlə ifadə ediləsi bir məsələ deyil. Görün Azərbaycan hakimiyyəti, Azərbaycan hansı hala gəlib ki, Xocalı faciəsi anan insanı bu şəkildə gördüyünü sala salırlar. Mən Mehman bəyə şəfa diləyirəm. Ümid eləyirəm ki, o sağlamlığını bərpa eləyəcək, amma bu hadisədə bir qara ləkə kimi Azərbaycan hakimiyyətinin pasportuna yazıldı və biz bunu unutmamalıyıq. Bizim insanlarımıza məhz müxalifətçi olduğuna görə bu davranış yol verilməzdi və Azərbaycan vətəndaşları, Azərbaycan insanları müxalifətə münasibətindən asılı olmayaraq bu davranışı qınamalıdır, bu davranışı lənətlənməlidir və hamımız bizi bürüyən illüziyaları, xoş məramları kənara qoyub dərk etməliyik ki, biz ciddi bir işğal altındayıq. Bu təkcə ermənilərin işğalı deyil. Eyni zamanda ermənilər qədər millətimizə qənim kəsilən bir avtoritar rejimin əsarəti altındayıq. Bu rejim azərbaycanlılardan başqa hamıya xidmət edir. Və azərbaycanlılara, azərbaycanlıların ağır problemlərinə münasibəti bu şəkildə gördüyünüz kimidir və bundan sonra izləyəcəyiniz kadrlardakı kimidir. Hansı kadrları mən nəzərdə tuturam, indi onu deyim. Milli Şuraya qarşı da analoji münasibət oldu. Milli Şuranın üzvlərini o ana harayı heykəlinin önünə yaxınlaşıb, ora əkillərin, çiçəklərin qoyub öz sözlərini deməyi yasaqladılar. Öz sözlər deyəndə, İllərdir Azərbaycan müxalifəti, Milli Şura, Əli Kərimli, Cəmil Həsənli, İsəqəmbər ora ziyarətə gedir və o ziyarətdə edilən çıxışlar hər hansı bir hakimiyyətlə münasibətə dair siyasi çalarlar özündə cəmləmir. Orada sadəcə xalqımızla kədərimiz bölüşülür, Xocalı faciəsinin qurbanları alınır, Allahdan onlara rəhmət diləyir. Azərbaycan hakimiyyəti bunu qadağaya qoyur, qadağaya məruz qoyur. Və polislər onun orada çıxartdığı oyun, bu müxalifətçilərin üzərinə hücum çəkməyi, onları itələməyi, nə bilim, vurmağı insanı dəhşətə gətirir. Mən o kadrları izləyəndə hansı hisslər keçirdim Allah bilir ki, bu hansı ölkədir, bir hansı rejimdir, bu insanları hardan tutub gətiriblər, nə demək istəyir bu adamlar?
şəhidləri, soyqırımı ziyarət edənlərə də bu şəkildə münasibət bəsləmək olar. Tutaq ki, sizin müxalifətdən zəhləniz gedir, onları görməyə gözünüz yoxdur. Axı, bu ümumxalq faciəsidir. Faciənin anımı günüdür. Burada bu oyunları çıxartmaq, bu əməliyyatları həyata keçirmək nə deməkdir? Və bununla da yekunlaşmadılar. O anın tədbiri bitəndən sonra Azərbaycan hakimiyyəti öz istifadəsində olan Ata Abdullayev adlı trolu Əli Kərimlinin evə gedərkən üzərinə salmışdı və özlərindən, öz ağılları ilə güvə Əli Kərimlini xalqın gözündə salmaqdan ötürü bir səhnə düzəltmişdilər. Həmin səhnə videoya alınıb, mən indi onu sizə nümayiş elətdirəcəm və siz də paylaşın ki, görək bu kadrlarla Əli Kərimli müxalifət gözdən düşür, yoxsa bu hakimiyyət. Bax, bunların nə qədər dar düşüncəli, məhdud, mağara adam olduğunu indi izləyəcəyiniz kadrlardan görəcəksiniz. Çox xahiş edirəm, bu yayını paylaşın, qoy hər kəs bilsin. O kadrlarda adı keçən, üzü görünən, danışan, əgər ona danışmaq demək mümkünsə, Ata Abdullayev barəsində də sizə lazımı faktları təqdim edəcəm. Onu da siz dostlarınızla paylaşın. İndi həmin səhnələri izləyək. Üzr istəyirəm. Siz bu insanları avladırsınız. Yaxşı eləyirsiniz. Qapıdı da şəhərdə. Səndən qorxanlar Dəyərli izləyicilər, bərabər gördüyü bu kadrları mən arayış dedim ki, bu kadrlarda Ata Abdullayev adlı şəxs Əli Kərimliyə güya suallar vermək istəyir, amma siz kadrları diqqətlə izlədisə, onun hər hansı bir cavab almaq niyyəti yoxdur. Bir neçə dəfə Əli Kərimli ona cavab vermək istəsə də o eşitmək istəmir, ancaq tutuquşu kimi əzbərlədiyi şərb böhtanı onun əlinə yazıb verilən sözləri təkrarlamaqla məşğuldur. İndi biz gələk burada bir incə məqama. Ata Abdullayevin kimliyi barəsində mən indi məlumatlar verəcəm sizinlə. Sizə çox mühüm məlumatları. Amma gəlin bir suala cavab tapaq. Bu, həmin Azərbaycan hakimiyyətidir ki, bu səhnəni təşkil edən öz aləmində müxalifətə qarşı bir yaxşı bir senari kimi düşünən bu həmin hakimiyyət vaxtaşı Azərbaycan hakimiyyətin milli faciələrimizi və milli faciələrimizlə bağlı olan günləri siyasiləşdirməkdə ittiham edir. İstər 20 yanvar faciəsi vaxtı, istər milli dirçəliş günü, onların müxalifətə iradə ondan ibarət edir ki, müxalifət bu ümumilli hüzün günləri siyasiləşdirir. Halbuki ortada siyasiləşdirmək adına bir şey yoxdur. Amma görün, bunlar özləri nə edirlər, hansı ləyaqətsizliyə əl atırlar. Xocalı faciəsi günü kimi bir gündə Ata Abdullayev kimi bir tulanı, ona başqa mən söz tapmağa çətinlik çəkirəm, bu şəkildə
Əli Kəriminin önünə verirlər, müxalifətin qarşısına çıxardırlar və bunu tirajlayırlar öz aləmlərində böyük bir hadisə kimi. Yeni Azərbaycan Partiyasının 700 min deyirlər üzvü var. O üzvlərinin mən düşünmürəm ki, hamısı bu Ata Abdullayev qədər səviyyəsiz, düşüncəsiz, dərrakəsizdir və onların Əli Kərimliyə münasibətindən asılı olmayaraq, müxalifətə münasibətindən asılı olmayaraq, yəqin ki, sizlərində qabiliyyəti olan insanlar var ki, çıxıb Əli Kəriminin tənqidiyinə məşğul olsunlar. Etsinlər, biz efirimizi təklif edirik və siz ən az şahidsiniz ki, hər yayında mən Yeni Azərbaycan Partiyasına, onun baş bilənlərinə müraciət edirəm ki, gəlsinlər bu efirə, debatlar eləsinlər, müsahibələr eləyək, öz fikirlərini desinlər, biz də suallarımızı verək. Amma bunlar qaçırlar siyasi meydanına və Ata Abdullayev kimi bir dələduzun arxasında gizlənirlər. Ata Abdullayev kimi şəxsiyyəti deqradasiya etmiş bir insanla özlərinə nüfuz, şərəf, xal qazanmaq istəyirlər. Kül olsun o şərəfin, xalın başına ki, o Ata Abdullayev vasitəsilə qazanılacaq. Ata Abdullayev kimdir? Mən bu barədə məlumat verim. Olsun ki, siyasətlə yeni maraqlananlar, ictimai siyasi proseslərə yeni maraq göstərən insanlar onu tanımır. Mən indi onun iki şəklini efirə gətirirəm. Bax, diqqət edin. Bu həmin şəxsdir. Bizim efirimizə zəng var, qoy, söndürdüm. Zəng edən dostlardan xahiş edirəm ki, zəngləri saxlasınlar. Biz sözümüzü bitirək ondan sonra. Deməli, əziz dostlar, siz efirdə gördüyünüz bax, bu iki şəxs, bax, bu qadını, ananı tutan və bu Şahvələt Çobanoğlu tanınmış jurnalistin ağzını tutan şəxs, Əli Kəriminin üzərinə hücum çəkən həmin Ata Abdullayevdir. Biri bu aksiyalardan birincisi əskər ölümlərinə yox deyək aksiyasında çəkilib, bu xanım şəhid ailəsini təmsil edir və bu ləyaqətsiz, bu üzü gülə-gülə kameralara poz verən həmin Ata Abdullayevdir. Digəri isə Azərbaycanın tanınmış qələm adamı Şahvələt Çobanoğludur. Bax, onun da ağzını tutan həmin bu Ata Abdullayevdir. Fikir verin, Azərbaycan hakimiyyəti öz ləyaqətli vətəndaşlarına qarşı istifadə etdiyi bu şəxs kimdir, nəçidir, hansı əqidənin sahibidir, biz bu barədə indi danışacaq. Ata Abdullayevi biz ilk dəfə 2011-ci ilin aprel mitinglərində tanıdı. O zaman aprelin ikisində İctimai Palata paytaxtda aksiyalar keçirdi və həmin aksiyaların yatırılmasında bu Ata Abdullayev adlı şəxs çox ciddi canfəşanlı, fəallıq nümayiş elətdirirdi. Və sonrakı aksiyalarda da gördük ki, əskər analarına qarşı, şəhid ailələrinə, xanımlara qarşı bu öz ləyaqətsiz hərəkətləri ilə seçilirdi. O zaman qısa araşdırmalar zamanı müəyyən olundu ki, bu Ata Abdullayev adlı şəxs polisin çuğuludur, polisin işverənidir və ən qəribəsi budur ki, bu şəxs dələduzluğa görə mühakimə olunub. Mən indi o yazını tapsam sizə göstərəcəm. Yəni, daha doğrusu tapmışam, amma sizə göstərmək problemi var. Amma buradan indi sizin icazənizlə oxuyayım. Deməli, məlum olmuşdu ki, o zaman Ata Abdullayev bir cinayətkar dələduz dəstənin, mütəşəkkil dəstənin üzvü kimi mühakimə olunub. Cinayət məcəlləsinin 271.2.1, 271.2. Yəni, bu mütəşəkkil dəstə tərəfindən kompüter informasiyalarına qanunsuz daxil olma ilə külli miqdarda ziyan vurma, eləcə də 177.3.1, 177.3.2, yəni mütəşəkkil dəstə tərəfindən özgənin külli miqdarda əmlakını gizli talama maddələri ilə ittiham olunub və 7 il azadlıqdan məhrum olunub. Təsəvvür edin, bu şəxs, deməli, Azalın hesablarına girilmiş, Azal bildiyiniz kimi avia kampaniyadır və o mütəşəkkil dəstə Azalın hesablarına kiber cinayətkarlıq yolu ilə girərək oradan bilet alışverişini edirmiş saxta hesablarına və onu vətəndaşlara satırmış. Bu yolla dövlət büdcəsini Azala, yəni Azal bildiyiniz kimi dövlət büdcəsidir, həm də bizim sizin pulunuzdur, 100 minə qədər
ziyan vurmuşdu. Və buna görə o 7 il azadlıqdan məhrum olub. Amma elə türmədəcə Azərbaycan hakimiyyəti onun yaramazlığını, belə şəxsiyyətsizliyi nəzərə alaraq müxalifətə qarşı istifadə etmək üçün onu azadlığa buraxıb və bu şəkildə indi ondan istifadə edir. İstər şəhid ailələrinə qarşı, istər Azərbaycanın haqq sözünü deyən müxalifətçilərinə, jurnalistlərinə qarşı. Və bu keçən ilin aprelində də bildiyiniz kimi onu ezam eləmişdilər Avropaya, buradakı fəaliyyət göstərən bloqerlərə qarşı öz aləmində nəsə kampaniya aparmaqla məşğul idi. Bax, bu həmin Əli Kərimlinin qarşısına çıxarılan həmin Ata Abdullayevdir. Onun sifətinə siz yaxşı-yaxşı baxın. Azərbaycan hakimiyyəti bu cür simasız, dələqduz və ləyəqətsiz insanın arxasında gizlənir. Bax, bizim, mən deyərkən ki, bizim Xocalıdan da dəhşətli faciələrimiz var və yaxud da Xocalıya bərabər faciələrimiz var, bu məsələlər nəzərdə tutuldu. Azərbaycan gəlib elə yerə dayanıb ki, Azərbaycanın rəhbərliyində o əsas kilid nöqtələrində dələduzlar yer tutub və xalqın düşünən, xalqın təəssübünü çəkən insanlarına qarşı bu adamlar fəal aktivliyi nümayiş etdirirlər. Alo, efrimizə zəng var. Əziz dostlar, sizin imkanınız var ki, efrə zəng edib bu anım günlərində müxalifətə qarşı bu cür çirkin kampaniyalar keçirən hakimiyyətin məqsəd məramına münasibətinizi bildirə bilərsiniz. Buyurun. Əleyküm salam, buyurun efirdəsiniz. Buyurun, buyurun efirdəsiniz, eşidirik sizi. Çox sağ olun, efirdəsiniz, buyurun. Mən o atanın o videosunda bir şey diqqətinizi çəkəcəm də, bu trollar mənasında trollara aid. Bu trolları öyrədirlər ki, bu müxalifətlərə hörmətsizliyi, hörmətsizliyi göstərir, onları alçaldır, nə, amma özünə hörməti belə öyrək. Siz o videoda baxın, atanın prezidentin olduğunu şəklini aradan yaxşı məqama toxundunuz. Yaxşı məqama toxundunuz. Mən ümid edirəm ki, izləyicilər bu kadrları geri fırlayıb görə biləcək kadrları. Doğru, doğru. Ümumiyyətlə, bu hərəkətə qiymət verməlidir. Məncə, bütün azərbaycanlılar müxalifətə, Əli Kərimliyə, İsa Qəmbərə, ümumiyyətlə, hər kimin münasibətindən asılı olmayaraq, mövqe qoymalıdır ki, qınamalıdır ki, bu nə deməkdir bu anım günlərində insanlara qarşı bu tərbiyəsizliyin mənası nədir? Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm, mən çıxışımın əvvəlində də dedim. Bəli, təşəkkür edirəm. Mən çıxışımın əvvəlində də dedim, əziz dostlar. Yəni, nə qədər bu bəlağətli, pafos kimi görünsə də, biz istər Qarabağ məsələsini həll eləməkdən ötürü, istər bu Xocalı faciəsini, istər də ki, bu bizi bürüyən sosial problemlərdən canımızı qurtarmaqdan ötürü, Azərbaycanda bir problem var. Hakimiyyət problemi onu həll etməliyik. Xalqın iradəsinə söykənən hakimiyyət məsələsini həll etməliyik. Əziz dostlar, mən buradan indi Ramil Yusubova müraciət eləmək istəyirəm. Ramil Yusubov, bildiyiniz kimi, Azərbaycanın daxili işlər naziridir və onun hardan olub-olmamağı mənim üçün maraqlı deyil, amma belə təqdim olunur hər yerdə ki, o Xocalıdır və yaxud da Xocalıları, Xocalı sakinləri öz himayəsində saxlayır, kurasiyasına götürüb. Bildiyiniz kimi Azərbaycanda qeyri-rəsmi belə bir sistem var. Məmurlar arasında rayonlar bölünüb, kurasiya bölünüb. Bu general qubernatorlar kimi hər məmur müəyyən bir rayonlara ezam olunur. Və Ramil Yusubovda deyirlər ki, Xocalını öz kurasiyasında saxlayır. Və bu məsələyə görə, məhz bu Əli Kərimli və müxalifətə qarşı bugün bu Ata Abdullayevin çıxartdığı memnunluğa görə Ramil Yusubov addım atmalıdır. Hansı addımdan söhbət gedir?
Əgər o doğrudan da Xocalıya can yanansa, Xocalının təsirini çəkəndirsə, bu insanlar barəsində ictimaiyyətə açıqlanmasa belə bir tədbir görülməlidir. Polislərin orada göstərdiyi fəaliyyət bir ləkədir, Xocalı faciəsi qədər ləkədir. Bu bizim tariximizə düşür. Qoy Daxili İşlər Nazirliyi o adamlar barəsində tədbir görsün. Təkrar edirəm, bunu ictimaiyyətə açıqlamaya da bilərlər, amma heç olmaya polis özü bilsin ki, bu cür günlərdə belə vəhşilik edən insanlar cəzalanmalıdır. Eyni zamanda, bax bu mənfur şəxs ki var, Ata Abdullayev, bu təkcə Qabaqlar polisin agenti idi, nə bilim işverəni idi. Bu indi təxminən 3-4 ildir ki, o yaradılan qurum var, Polisə İctimai Dəstək Şurası. Həmin Dəstək Şurasının üzvüdür və büdcədən pul alır. Təsəvvür edirsiniz, işverən, xalqın ləyaqətli insanlara qarşı tərbiyəsizlik, qanacaqsızlıq, mərfəsizlik edən aktyorlara, bu meymunlara bizim büdcədən kəsib pul verirlər. Ata Abdullayev o pul alan insanlardan biridir. Azərbaycanda nə qədər valideyn, nə qədər gənc pulsuzluqdan, imkansızlıqdan əziyyət çəkir, amma bizim pulumuzu kimə verirlər? Xalqın bu həssas günlərində meymunluq edən, tulalıq edən insanlara, ləyaqətsiz hərəkətlər edən insanlara. Ona görə bu adam da dərhal işdən atılmalıdır, cəzalandırılmalıdır və Azərbaycan ictimaiyyəti də bu adamları şiddətlə qınamalı, lənətin, nifrətin ifadə etməlidir. Bu biabırçılıqdır, bu davranış dərhal dayandırılmalıdır. Təkrar edirəm, müxalifətlə düşmənçilik də aparmaq olar, amma düşmənçiliyin də bir çərçivəsi, bir norması, bir əxlaqı var. Bu davranışla Azərbaycan hakimiyyəti əlbəttə ki, özünə hörmət qazanmır. Siz elə bu efir vasitəsilə də zəng edib deyə bilərsiniz, şərh də yaza bilərsiniz, öz səhifələrinizdə, öz dostlarınızla da müzakirə edə bilərsiniz ki, bu kadrlar, bu səhnələr Azərbaycan hakimiyyətinə 0-dan milyonda 1 qram qədər hörmət gətirdi, yoxsa gətirmədi. Amma bunu niyə edirlər belə, mən başa çıxa bilmirəm. Yəni, burada siyasi dividenddən söhbət gedə bilməz. Bunlar məncə sadəcə bizim dəyərlərimizə öz münasibətlərin ifadə edirlər, öz nifrətlərin ifadə edirlər. Hər il bu anın faciələrində bu meymunluqları çıxartmaqla bunlar ona nail etmək istəyirlər ki, artıq bu anımlardan da insanlar bir baş ağrısı olar, bir skandal olar, bir xoşagəlməz hadisə olar, polisin şərinə düşdələrəm deyib gəlməsinlər. Buna nail olmaq istəyirlər və biz buna imkan verməməliyik. Əlimizdə olan bu vasitələrdən, internetdən, sosial şəbəkələrdən, eləcə də real həyatdakı söhbətlərimizdə bu məsələləri qabartmalıyıq, bu məsələyə görə izahat tələb etməliyik. Amma bütün bu sadaladığım problemlərin bir daha təkrar edirəm. Çarəsi Azərbaycanda normal hakimiyyətin qurulmasıdır. Xalqın iradəsinə söykənən hakimiyyətin qurulmasıdır. Bu hakimiyyət öz gücünü, mənbəyini xalqdan götürməyib. Qəsbkar bir hakimiyyət. Hakimiyyəti qəsb ediblər və bizim konstitusiyada, hətta o dəfələrlə saxtalaşdırılan konstitusiyada göstərilir ki, hakimiyyətin mənbəyi xalqdır. Xalqa qarşı ən böyük cinayət hakimiyyətin mənimsənməsidir. Bu adamlar cinayətkardır, yəni öz konstitusiyamıza görə hakimiyyəti dəfələrlə zəbd etmiş, qəsb etmiş bu adamlar Azərbaycan xalqına qarşı ən ağır cinayəti işlədiblər və son zamanlar onların bu şəkildə aqressiyasının səbəbi də ondan ibarətdir ki, geniş xalq kütlələri, insanlarımız onları cinayət üstündə yaxalayıb. Onlar dünənə qədər müxtəlif formada maskalana bilirdilərsə, gizlənə bilirdilərsə artıq bu indi mümkünsüzdür. İndi milyonlarla insan onların gözünün içinə baxıb cinayətkar olduğun, quldur olduğun, qəsbkar və saxtakar olduğun deyib. Azərbaycanda indi yanvardan bəri mitinglərə qadağa qoyulsa da mən hesab edirəm ki, hər gün miting keçilir. Siz YouTube-da, Facebook-da, ümumiyyətlə başqa sosial şəbəkələrdə diqqət edə bilərsiniz ki, Milli Şura rəhbərliyi haçan efirə çıxıb miting mövzusu ilə bağlı danışırsa 100 mindən çox baxış, paylaşım, müzakirə olunur. Dünən məsələn elə Sevinç jurnalist Sevinç Osman qızının efirində Əli Kərəminin müsahibəsi var idi. Bir günün içərisində, bir sutkanın içərisində həmin videoya 110 min insan baxıb. 110 min istifadəçi. 110 min istifadəçi o deməkdir ki, yəni o biz hamımız bilirik, bəzən evdə bir kompüter qurur, 5 nəfər ona baxır və yaxud da televiziyadan izləyirsə, bir 10 nəfər baxır.
Deməli, bir gündə 100-200 min insan müxalifətin nə dediyinə maraqlanır, bu özü ən böyük mitingdir. Ona görə mən bugünkü bu ağır faciə günündə çıxışımı onunla yekunlaşdırıram ki, biz torpaqlarımızın təəssüfünü çəkiriksə, bu şəhidlərimizin təəssüfünü çəkiriksə, gecikmədən bu zoraki, xalqa zidd, antikonstitusiyon hakimiyyətlə haqq hesabımızı çəkməliyik. Bunun da ən səmərəli, ən rahat, ən effektiv yolu müxalifətə qoşulmaqdır. Müxalifətin aksiyalarına dəstək verməkdir, ictimai fəallığı qorumaqdır. Sağ olun, əziz dostlar, mənim sözüm bu qədər. Sağlamla qalın, növbət proqramda görüşənə qədər.